İyunun 1-dən etibarən Sumqayıt şəhər təcili yardım stansiyası da daxil olmaqla ölkə üzrə bütün təcili yardım stansiyaları Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə birləşdiriləcək. Tibbi ərazi bölmələrini idarə etmə birliyinin müşahidə şurasının qərarına əsasən Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyası, 113 təcili təxirə salınmaz tibbi yardım stansiyası və təcili və təxirə salınmaz tibbi yardım stansiyasının avtobazasının fəaliyyəti optimallaşdırılaraq bu mərkəzdə birləşdirilib. Qeyd olunub ki, Respublika təcili tibbi və təxirə salınmaz yardım mərkəzinin yaradılmasında məqsəd xidmət keyfiyyətinin beynəlxalq səviyyəyə yüksəldilməsi, təcili və təxirə salınmaz tibbi yardım xidməti göstərən əməkdaşların bilik və bacarıqlarının eyni dərəcədə artırılması, vahid standartlar əsasında iş prinsipinin eləcə də təcili və təxirə salınmaz tibbi yardım xidmətlərinin vahid pəncərə sistemi şəklində qurulmasıdır. Xatırladaq ki, təcili və təxirə salınmaz tibbi yardım mərkəzi 2023-cü ildə yaradılıb. Mərkəzin direktoru Mirələm Cəlalovdur.